Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Vişnovka bağlarında 6 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət evi satılır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə 5-in 8-ə hovuzda inşa olunub. Həyət qapısı elektronludur, manqalini də inşa olunub. Evin qarşısında eyvanı da var. Həyətdə bir neçə dekorativ ağacları da var. Evin dörd bir tərəfinə də keçid mümkündür. Sənəddə qeyd etdiyim kimi kupçadır. Qiymət 200 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olaq evə. Evə daxil olarkən böyük qonaq otağı, yer isti poldur. İstilik sistemi də kombidir. Qiyməti yenidən qeyd edim 200 min manat. Mətbəx, mətbəx mebeli də quraşdırılıb. Bir otaq. Birinci mərtəbə bütünlüklə istipoldur. Və burada kombi otağı. Kombisi də quraşdırılıb. Hamam sanitar qovşağı və çamaşırxanası ayrı-ayrılıqdadır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi və burada da çamaşırxana, hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizdən sağda bir otaq. Bu otaqdan da eyvana çıxış var. Solda ikinci yataq otağı, üçüncü otaq və qonaq otağı. Qonaq otağından da eyvana çıxış var. Sənəd kupçadır, qiymət 200 min manat, ümumi 6 sotdan inşa olunub. Əlavə sualların üstündə nömrə ilə əlaqə saxlaya bilərsiniz.